Salam, vaxtınız xeyir olsun. Realda Inter vaxtı sizinlə mənəm Kamil Eldaroğlu. Real Inter'da bu dəfə biz təhsil tələbə kreditini müzakirə edəcəyik. Qonağım isə təhsil nazirinin müavini İdris İsayevdir. İdris mənim, hər vaxtınız xeyir olsun, xoş gördük. İdris mənim, bu təhsil tələbə krediti nədir? Bizdə ilk təcrübədir formalaşır və nə vaxtdan qüvvəyə minəcək? Artıq tələbələr bu təhsil kreditindən nə vaxt faydalana biləcəklər? İlk növbədə onu qeyd edim ki, təhsil tələbə krediti bizim təhsil tariximizdə mühüm hadisədir və bu sistemin tətbiqi dövlətin təhsil sahəsinə və diqqətindən və tələbələrimizə olan qayğısından irəli gəlir. Və onu da qeyd edim ki, əlbəttə ki, bu bizim təhsil tariximizdə ilk dəfədə tətbiq edilir, amma dünyada 60-dan artıq ölkədə bu sistem mövcuddur və inkişaf etmiş ölkələrin, demək olar ki, hamısında bu sistem tətbiq olunur. Və hər bir ölkə bu sistemi müxtəlif qaydada tətbiq etmək edir və biz beynəlxalq təcrübəni öyrənən zaman gördük ki, burada spesifik cəhətlərlə yanaşı, ümumi cəhətlər də var və biz öz sistemimizi bu ümumi cəhətlər əsasında formalaşdırmağa çalışdıq. Və bilirsiniz ki, ölkə başçısının cari ilin iyun ayında Təhsil Nazirliyinin tabeliyində Təhsil Tələbə Krediti Fondunun yaradılması ilə bağlı fərmanı var və həmin fərmana uyğun olaraq artıq Təhsil Tələbə Krediti Fondu yaradılmışdır və onun nizamlamə fondu formalaşdırılmışdır və eyni zamanda Himayəçilik Şurası da formalaşdırılmışdır. Daha sonra hökumət həmin qərardan asılı olaraq Azərbaycan Respublikası Nazirlər Kabineti Təhsil Tələbə Krediti verilməsi qaydalarını da təsdiq etmişdir və bu qaydalar da kreditin verilməsi zamanı yaranan hüquqlar, kreditin verilmə şərtləri, güzəştlər, bankla münasibətlər, sığorta münasibətləri və digər məsələləri tənzimləyir. Sistem bugündən açıqdır tələbələr üçün və tələbələr bu sistemdən bugündən istifadə edə bilərlər. Və onu da qeyd edim ki, təhsil tələbə krediti sisteminin tətbiqinin əsas məqsədi məhz bizim tələbələrimizin təhsilə əl çatanlığının təmin edilməsidir. Onlar üçün bərabər imkanların yaradılmasıdır. Yəni, sosial statusundan və onların maddi imkanlarından asılı olmayaraq onlara bərabər imkanların yaradılmasıdır. Sosial çətinliklərin aradan qaldırılmasıdır. Eyni zamanda təhsilin keyfiyyətinin artırılmasıdır. Çünki təhsil tələbə krediti sistemi bu faktoru stimullaşdırır və bu nöqtəyə nəzərindən hesab edirik ki, eyni zamanda təhsil tələbə krediti dövlətin təhsil sisteminə ayırdığı maliyyə mexanizminin də təkmilləşdirilməsidir. Əgər əvvəl dövlət, yalnız dövlət sifarişli tələbə yerlərini maliyyələşdirirdisə, bu sistemin tətbiqi ilə artıq bizim dövlətimiz, eyni zamanda ödənişli təhsil alan tələbələrimizi də kredit formasında, dolayı formada maliyyələşdirir. Ümumilikdə fondun nizamlama kapitalı nə qədərdir və əsasən bu daha çox hansı tələbələrə şamil olunacaq? Yəni, belə deyək, universitetin ödənişli təhsil alan tələbələri bu sırf dövlət universitetlərimə nəzərdə tutulur, yoxsa ümumilikdə bütün universitetlər nəzərdə tutulur? Təhsil tələbə kreditindən yararlanacaq tələbələr ilk növbədə ali təhsilin bakalavr, magistratura səviyyəsində, tip təhsil üzrə rezidentura səviyyəsində, ali təhsilin orta ixtisas təhsil pilləsində təhsil alan tələbələr, eyni zamanda peşə təhsilinin yüksək, yəni ki, peşə səviyyəsində təhsil alan tələbələrə şamil edilir. Burada əsas şərt ondan ibarətdir ki, həmin tələbələr normativ təhsil müddətində təhsil alsınlar, həmin tələbələr əyani formada təhsil alsınlar, təbii ki, ödənişli təhsil alsınlar. Və bu ölkəmizdə fəaliyyət göstərən bütün təhsil müəssisələrində ödənişli təhsil alan tələbələrə bu sistem şamil edilir. Dövlət özəl fərq etməz. Yəni, mülkiyyət formasından asılı olmayaraq, istər dövlət, istər özəl təhsil müəssisələrində özəl ödənişli təhsil alan tələbələr, əyani təhsil alan tələbələr bu sistemdən yararlana bilərlər. Mühüm şərtlərdən biri ondan ibarətdir ki, bu tələbələr Azərbaycan vətəndaşı olmalıdır, yəni əcnəbilər bu sistemdən yararlana bilməyəcəklər və təhsil müəssisələri də məhz Azərbaycan ərazisində fəaliyyət göstərməlidir. Nə qədər tələbəni əhatə edəcək? Bizim hesablamalarımıza görə təhsil tələbə krediti sistemi təxminən 56 min-dən bir qədər artıq tələbəni əhatə edəcək. Bütövlükdə məlumat verim ki, bizim ölkəmizdə 266 min-dən artıq tələbə təhsil alır və onun yalnız 146 mini ödənişli təhsil alan tələbələrdir. Amma ödənişli təhsil alan tələbələrin də bütün hamısı təhsil haqqını özü ödəmir. Onun təxminən 20 min 200 tələbə vardır ki, bu tələbələr ödənişli təhsil
qrupuna düşməsinə baxmayaraq onların təhsil haqlarını dövlət qarşılayır. Bunlar ilk növbədə məcburi köçkünlərdir, valideyn himayəsindən məhrum olan şəxslərdir, şəhid ailəsi üzvləridir, Azərbaycan Respublikası ərazi bütövlüyündə, bütövlüyü uğrunda helak olmuş və yaxud da əlil olmuş şəxslərin övladlarıdır, birinci, ikinci dərəcəliliyi olan tələbələrdir, sağlam imkanları məhdud olan tələbələrdir. Bunların zaten dövlət təhsil haqlarını ödəyir. Qalan 126 min tələbə maksimal bu bizim sistemimize potensial olarak müraciət edə biləcəklər. Amma aparılan hesablamalar göstərir ki, bunların da hamısı test tələbə krediti almaq hüququna malik olmayacaqlar. Yalnız 16.800 tələbə sosial test tələbə krediti almaq hüququna malik olacaqlar. Çünki qeydiyyat zamanı biz onların sosial statusunu müəyyənləşdirə bilmişik. Aha. Digər tələbələr isə standart test tələbə krediti almaq hüququna malik olacaqlar. Və kredi şərtləri də fərqlidir bu tələbələrə münasibətdə. Toplam olaraq 56 mindir. Deməli, əsas şərtlərdən biri ondan ibarətdir ki, tələbənin akademik borcu olmasın. Çünki kredit semestr üzrə təqdim edilir və əvvəlki semestrin göstəricisi nəzərə alınır. Əgər əvvəlki semestrdə tələbənin akademik göstəricisi, akademik borcu varsa, əlbəttə ki, həmin tələbə bu hüquqa malik deyil. Ümumiyyətlə, kredit iki növ var. Sosial təhsil tələbə krediti və standart təhsil tələbə krediti. Peki onları biraz açıqlayaq sosiallarla standart kreditləri, çünki faizlər nə qədər olacaq bundan? Deməli, sosial təhsil tələbə krediti ilk növbədə sosial həssas qrupa aid olan tələbələr bu kreditdən istifadə edə biləcəklər. Təbii ki, bu kredit standart təhsil tələbə kreditinə nisbətən daha güzəşlidir. Bu hansı tələbələrdir? İlk növbədə ümumallı dövlət sosial yardım alan tələbələrdir. Üçüncü dərəcəliliyi olan tələbələrdir. Valideynlərin hər ikisi aşağıda qeyd edəcəyim kateqoriyadan aid olan tələbələr ola bilər. Yəni işsiz valideyn ola bilər, birinci, ikinci dərə əlilliyi olan valideyn ola bilər və yaxud yaşa görə sosial müavinət alan valideyn ola bilər və yaxud da yaşa görə sosial pensiya alan valideyn ola bilər. Ola bilsin ki, tələbənin bir valideyni işsizdir, digər valideyni birinci dərəcə əlildir. Təbii ki, bu tələbə deməli, sosial təhsil tələbə krediti almaq hüququna malikdir. Və burada yalnız status kifayətdir ki, həmin şəxs, həmin tələbə bu kreditdən yararlana bilsin. Standart təhsil tələbə kreditində şərtlər biraz fərqlidir. Bura bu krediti yalnız o tələbələr ala bilər ki, onlar sosial təhsil tələbə krediti almaq hüququna malik olmasınlar. Bu bir. İkinci, onların semestr üzrə, əvvəlki semestr üzrə topladıqları ümumi orta müvəqqət göstəricisi 71 baldan yüksək olsun. Bir də onlar illik təhsil haqlarının 20%-ni öncədən ödəməlidirlər. Yəni bu şərtlər təmin olunduğu halda onlar standart təhsil tələbə krediti ala bilərlər. Faizlər ilə bağlı qeyd etdiniz. Sosial təhsil tələbə kreditinə münasibətdə illik faiz dərəcəsi Himayəçi Şurası tərəfindən 2% miqdarında, standart təhsil tələbə kreditinə münasibətdə isə bu 6% miqdarında təsdiq edilmişdir. Müddətlər uzun müddətlidir. Təhsil səviyyəsindən asılı olaraq bu fərqlidir. Bakalavr səviyyəsində bu 22 ilədək kreditin müddəti gəlib çatır. Digər səviyyələrdə də fərqli-fərqli müddətlər var. Və onu da qeyd edim ki, bu müddətlərin bölgüsünə baxsaq, görərik ki, tələbə təhsil müddətində kreditləri hər semestr alır və bu müddət ərzində təhsil müddətində tələbədən götürdüyü kreditə görə faiz hesablanmır və tələbədən kreditin qaytarılması tələb olunmur. Təhsil müddəti bitdikdən sonra tələbəyə imkan verilir ki, o əmək bazarında işləsin, qazancı əldə etsin. Bunun üçün 2 il güzəş dövrü verilir və güzəş müddəti bitdikdən sonra artıq 10 il müddətində bu tələbə krediti qaytarmalıdır. Kreditin qaytarılacaq məbləği anuitet bölgə əsasən hər ay bərabər hissələrlə qaytarılır. Amma kreditin qaytarılma dövründə də tələbəyə möhlət verilə bilər. Və bu müddət müxtəlif hallardan asılıdır. Əgər tələbə kreditin qaytarılma dövründə təhsilin daha yüksək səviyyəsində yəni təhsil alırsa, ona yenə biz möhlət veririk. Həmin dövrdə həmin tələbədən kredit geri istənilmir, faiz hesablanmır. Əgər həqiqi hərbi xidmətə gedirsə, məzun, biz təbii ki, ona möhlət veririk və krediti geri istəmirik, faiz hesablamırıq. Əgər məzun işləyən qadındırsa, uşaq dünyaya gətirirsə, ona hamiləliyə və doğuma görə məzuniyyət dövründə və 3 yaşına dək uşaq qulluq dövründə də biz həmin şəxsə möhlət veririk və kreditə görə faiz hesablamırıq, krediti geri
tələb etmirik həmin dövrdə. Ola bilsin məhkumluq yaşayır, həmin dövrdə də eyni prinsip tətbiq edilir. Eyni zamanda məzun əgər sağlam imkanları məhdud 18 yaşına deyək uşağı qulluq edirsə və yaxud da birinci dərəcə əlillik olan şəxsi qulluq edirsə, həmin müddət ərzində də biz tələbəyə möhlət veririk və onlardan kredit istəmirik və faiz hesablamırıq. İdris Bey, ümumilikdə 4-cü kurs tələbələrinizə bu təhsil kreditindən yararlana bilirlərmi? Onlara şamil olur, yoxsa artıq onlar universiteti bitirirlər deyə onlara verilməyəcək? Yox, bütün istənilən, mən bayaq qeyd etdim, təhsil tələbə krediti birincisi semestr üzrə verilir. Aha. Əgər 4-cü kurs tələbəsidirsə, bu deməkdir ki, bu 2 semestr oxuya bilir. Və hər iki semestr üçün bizdən kredit ala bilər. Yalnız şərt təmin etməlidir, yəni ödənişli təhsil almalıdır, yəni təhsil almalıdır. Biz burada təhsili təşviq edirik və eyni zamanda bir şey də qeyd edim, təhsilin göstəricilərinə əsasən biz güzəştlər veririk tələbəyə. Yəni, tələbəni stimullaşdırırıq ki, o daha yaxşı oxusun. Və siz diqqət yetirsəniz, görərsiniz ki, qaydalarımıza əsasən, əgər satsal əsas qrupa aid tələbədirsə, yəni satsal təhsil tələbə krediti alıbsa, onun semestr üçün götürdüyü kredit kreditə görə, əgər onun semestr üzrə topladığı bal 71 baldan yuxarıdırsa, biz həmin kreditə görə faiz hesablamırıq. Əgər sosial təhsil tələbə krediti üzrə bütün təhsilin normativ müddətində, bütün semestr üzrə onun topladığı ballar, hər semestr üzrə topladığı ballar 91 baldan yuxarıdırsa, həmin tələbədən sonda biz verdiyimiz kreditin və hesabladığımız faizin 50%-ni ona güzəşt edirik. 50% vəsait o qaytarmır. Standart təhsil tələbə kreditinə münasibətdə də eyni güzəştlər, amma fərqli dərəcələr var. Yəni, burada semestr üzrə əgər tələbə standart təhsil tələbə krediti götürübsə və həmin semestr üzrə bunun ümumi orta müvəqqət göstəricisi 91 baldan yuxarıdırsa, biz həmin semestrə faiz hesablamırıq və bütün normativ təhsil müddətində əgər bu göstərici bütün semestrlərdə 91 baldan yuxarıdırsa, standart təhsil tələbə krediti üzrə bütün götürülmüş kreditlərin 25%-ni ona bağışlayırıq, yəni ondan geri tələb etmirik. İdris Bey, qiyabi amma ödənişli təhsil alan tələbələrimiz də var. Yəqin onlar da bizi izləyirlər, onlar da bəzi suallar düşündürür. Bu təhsil tələbə kreditindən yararlana biləcəklərmi, yararlana bilmirlərsə onların qabağını kəsən maneələr nələrdən ibarətdir? Gəlin bunlara da açıqlıq gətirək. Biz beynəlxalq təcrübəni bayaq qeyd etdim, bu sistemi tərtib etməmişdən əvvəl öyrənmişik və orada müəyyən edilən spesifik cəhətləri, ümumi cəhətləri də öyrənmişik və bu cəhətlər əsasında sistemimizi tərtib edərək formalaşdırmışıq və qənaətimiz bundan ibarətdir ki, təhsil tələbə kreditindən yalnız əyani qaydada ödənişli təhsil alan tələbələr yararlana bilərlər. Çünki bu tələbələrin işləmək və qazanc əldə etmək imkanları məhduddur. Onlar təhsil haqqının ödənilməsində müəyyən çətinliklərlə üzləşə bilərlər. Qiyabi təhsil alan tələbələrimizə təəssüf olsun ki, bu sistem şamil edilmir və onlar bu tələbələr təhsil tələbə kreditindən istifadə edə bilməyəcəklər. Ümumilikdə təhsil tələbə kredit fondunun kapitalı nə qədərdir? Bizim, mən bayaq qeyd etdim, cənab prezidentimiz təhsil tələbə kredit fondunun yaradılması barədə fərman imzalanmışdır və bu fondun nizamlama kapitalı formalaşdırılmışdır və bu nizamlama kapitalı üzrə vəsait dövlət büdcəsində, bu ilin dövlət büdcəsində nəzərdə tutulmuşdur. 80 milyon manat miqdarındadır. Artıq Maliyyə Nazirliyi tərəfindən təhsil tələbə krediti fonduna ayrılacaq 80 milyon manat vəsait fondun hesabına köçürülmüşdür. Aha. Və biz artıq sistemi işə saldıqdan sonra, yəni bugün biz bunu açıq elan etmişik, artıq biz bu vəsait hesabına təhsil tələbə kreditlərini vermək imkanımız olacaqdır. O ki, qaldı bu vəsait kifayət edəcək yoxsa yox, təbii ki, bu vəsait kifayət edəcəkdir. Çünki təhsil tələbə kreditləri yalnız təhsil haqqı xərclərini qarşılamaq üçündür və bilirsiniz ki, nizamnamədə və cənab prezidentin fərmanında təhsil haqqının məbləğinin müəyyən edilməsi, yəni yuxarı həddin müəyyən edilməsi ilə bağlı tapşırıq var idi və bu tapşırıq icra olunmuşdur. Azərbaycan Respublikasının Nazirlər Kabinetinə razılaşdırmaqla fondun himayəçilik şurası tərəfindən təsdiq edilmişdir. Bizdə təhsil haqqları təhsilin səviyyəsindən asılı olaraq 400 manatdan 10 min manata dək değişir. Regionlarda təhsil haqqları daha aşağıdır, mərkəzdə daha yüksəkdir. Ən aşağı təhsil haqqları regionlardadır. Yuxarı təhsil haqqı Adam Universitetin magistratura səviyyəsindədir, 10 min manat miqdarındadır. Və İmaçilə Şurası müvafiq aktuar hesablamalar əsasında belə qərar qəbul etmişdir ki, təhsil haqqı məbləği tam olaraq kredit hesabına qarşılanacaqdır. Yəni,
Azərbaycan Respublikası Nazir Kabineti hər il tələbə qəbulu planı təsdiq edərkən hər bir ixtisas üzrə, hər bir təhsil müəssisəsi üzrə deməli ödənişli əsaslarla təhsil alan ixtisaslar üzrə təhsil haqqı məbləğini təsdiq edir və Himayəçilər Şurası Azərbaycan Respublikası Nazir Kabinetinə razılaşdırmaqla kreditin yuxarı həddini bu kreditin təhsil haqqının məbləği qədər müəyyən etmişdir. Yəni təhsil haqqının qarşılanmasında hər hansı bir məhdudiyyət olmayacaqdır və 80 milyon manat vəsait bizə kifayət edəcəkdir ki, bizə müraciət edən tələbələrin təhsil haqqı xərclərini kredit formasında qarşılayaq. Bu təhsil tələbə kreditinin tələbə üçün əlçatanlığını təmin etmək üçün, məsəl üçün, banklarla ümumi mövcud durum nə yerdədir? Məsələn, tələbə müraciət etdiyində hansısa bir orada gecikmələrin olmaması üçün əlavə bankların artırılması, eyni zamanda bu banklar özləri mi müraciət eləməlidir, yoxsa universitetlər mi, yoxsa təhsil nazirliyi tərəfindən mi təkliflər irəli sürülməlidir? Ümumiyyətlə, bu sistem elektron informasiya sistemi üzərində qurulmuşdur. Yəni, tələbənin hər hansı bir orqana getməsinə ehtiyacı yoxdur. Hı-hı. Yalnız olmayan razılıqları notarial qaydada verməlidir. Bilirsiniz ki, 18 yaşına çatmayan tələbə müstəqil sürətdə kredit müqaviləsi bağlamaq hüququ yoxdur. Mütləq burada valideynlərin icazəsi olmalıdır və yaxud da qanun nümayəndələrin icazəsi olmalıdır. Və bu səbəbdən də həmin şəxslər notariat qaydada kredit müqaviləsinin bağlanması üçün icazə notariat qaydada təsdiq etməlidirlər və bir sıra digər razılıqlar da var. Bu kreditin qaytarılması üçün olan razılıqlardır. Daha sonra tələbə yalnız deməli təhsil tələbə krediti alt informasiya sisteminə daxil olur və notariat qaydada ona verilmiş şifrəni ora daxil etdikdən sonra tələbənin bütün məlumatları artıq elektron informasiya sistemində tam olaraq formalaşmış olur. Yəni tələbə informasiya sisteminə məlumat daxil etmir. Həm onun fərdi məlumatları, həm də təhsil məlumatları sistemdə olur. Sadəcə tələbə bu məlumatları ya təsdiq etməlidir və yaxud da razı deyilsə, razı olmadığını bildirib düzəlişlər etməlidir. Bu prosesləri yekunlaşdıqdan sonra bunlar elektron qaydada yenə deyirəm ki, baş verir. Təhsil müəssisəsi qeydiyyata alınır və təhsil müəssisəsi artıq bu məlumatları elektron qaydada yenə yoxlayır və ondan sonra sistem yoxlaması baş verir. Və cənab prezidentin fərmanında da qeyd edildiyi kimi bizim elektron informasiya sistemimizə adiyyəti orqanların informasiya resursları inteqrasiya olunmuşdur. Həm Daxili İşlər Nazirliyinin, həm Ədliyyə Nazirliyinin, həm İqtisadiyyat Nazirliyinin, həm də Əmək və Ani Sosial Müdafiəsi Nazirliyinin və digər orqanlarında elektron informasiya ehtiyatları inteqrasiya olunmuşdur və həmin məlumatlar əsasında biz tələbənin statusunu müəyyənləşdiririk. Müəyyənləşdiririk ki, bu tələbə kredit almaq hüququna malikdir, yoxsa yox. Malikdirsə, bu hansı kredit növü üzrə kredit ala bilər, yəni sosial təhsil tələbə kredit ala bilər və yaxud da standart təhsil kredit ala bilər və kreditin məbləğini müəyyənləşdiririk. Müəyyənləşdirdikdən sonra tələbəyə bu barədə SMS vasitəsilə məlumat verilir. Tələbə bunu şəxsi kabinetdə izləyə bilir və eyni məlumat banka daxil olur. Bu prosesi bir bank həyata keçirəcək. Biz bu prosesdə bizim tərəfdaş bankımız ölkənin ən böyük bankı Kapital Bankdır. Və bank vasitəsilə həmin tələbənin telefon nömrələrini, iki telefon nömrəsini tələbə qeyd etməlidir ərizədə. Həmin telefon nömrələrinə SMS göndərilir, SMS-də link və şifrə qeyd edilir. Tələbə həmin link vasitəsilə sistemə daxil olur, bankın sisteminə artıq daxil olur və şifrəni daxil edərək müvafiq məlumatları təsdiq edir. Kredit müqaviləsinin bağlanması üst tanınma sistemi vasitəsilə həyata keçirilir və bununla da kredit rəsmiləşdirilir, sığorta müqaviləsi bağlanılır və vəsait təhsil müəssisəsinə köçürülür. Yəni çox asan, çox rahat formada təhsil tələbə kreditini tələbə ala bilir, heç bir orqana müraciət etmədən. Təşəkkür edirəm studiyamızda qonaq olduğunuz üçün. Hörmətli tamaşaçılar, qeyd edirəm ki, Real İnterviu-da biz təhsil tələbə kredit fondu tərəfindən tələbələrə təhsil kreditinin əlçatanlığını müzakirə edirik. Studiyada qonağımız isə təhsil nazirinin müavini İdris İsayev idi. Bizdən hələlik bu qədər. Siz səhər yalı izləməyə davam edin.